Evet. İndi deməli 64'te 4, üstə gələk 8, üstə 7, üstə gələk 1 ədədini onluq say sisteminə çevirdikdə sıfırların bir sayını tap. Yazıram ilk öncə hər bir ədədi ayrı-ayrılıqda çevirəcəm. Yazıram 64'te 4. 64 üstü 4. Hansı say sisteminə keçirdəcəm 16'lığa? İlk öncə 64'ün özünü 2 üstü 2'nin qüvvəti şəklində yazıram. Yazıram 2 üstü 6. Onun da üstünü 4 yazdım. Burada mənə verdi 2 üstü 24. İndi 16'lık say sisteminə çevirirəm deyə 16 2 üstü en düsturuna görə neçədir? 2 üstü 4. Deməli mən ilk öncə bunu 2 üstü 4 halına gətirməliyəm. Yazıram 2 üstü 4. İndi 24'ü 4'e bölsəm neçə eləyər? Bak bunu buna bölürəm. 24'ü 4'e bölsəm ya özünün tamını tapmalıyam ya da ən yaxının kiçik və ən yaxının tapmalıyam. Böyüyə gedə bilmərəm. 24'ü 4'e böləndə 6 düşəcək. Düzdür mü? Evet. Yazdım 6. Sanki bu misalı mənə belə verdi. 16'da 16 üstü 6. Düzdür? Yazdım 16 üstü 6. Mən bu misalı bir vurulsun 16 üstü 6 da yazsam heç nə dəyişməz. Düzdür mü? Oldu yerini. Qaldı bu. İndi yazıram 8 üstü 7'ni. 8 üstü 7'ni baxaq. Bu misalımızın içərisində var. 8 de yine 2'nin qüvvətləri şəklində yazıram. 2 üstü 3. Qüvvətində de teşler 7. Yazıram 2 üstü 3 tane 7'nin de 21. Yine de 16'lığa getirdiğime göre 2 üstü 4'ü nağdı bura yazırım. 21'i 4'e bölende ya tam hissəsini tapmalıyam ya da en yakını. 21 4'e bölünmür. Ama 21'in 4'e bölenler arasında en yakını 5'tir de. Yani 4 tane 5'in 20 eliyor. Düzdü mü? Buraya Evet. yazdım 5. Bu 4 tane 5'in 20, 21 olmalı için bir tane de 2 üstü 1 oldu mu? Aha. 2 üstü 1. Yazıram artık bu misalın belli oldu. 16 üstü 5 vurulsun 2. İndi vurğuların yerini değiştirelim. 2 vurulsun 16 üstü 5. Aydındır yoksa? Evet. Berber aydın. Yazdım. Sonra geldi bir. Bir dakika üzerinden silin. Geldi bir. Bu biri necə 16'nın qüvvəti kimi yazsam? Bir elə 16'lıq say sistemində de, bütün say sistemlerinde de bir değil. Elə bunu yazaram. Bir vurulsun 16 üstü 0 yazsam olar. Evet, onsuz bir. Onsuz da bir de. Artık mən ədədlərimi sadeleştirdim. İndi yazaq görək nə? Yazıram. 1 vurulsun 16 üstü 6. Baxın bu yuxarıdakını olduğu kimi yazıram. Yuxarıdakını. 16 üstü 6. Üstə gələk. 8 üstü 7'nin de aldığı 2 vurulsun 16 üstü 5. Üstə gələk 1. 1'i de ne kimi yazdıq? 1 vurulsun 16 üstü 0 kimi. Biz demişdik ki, istənilən say sistemindən onluq say sistemine keçəndə üzərini sağdan başlayaraq sola doğru sıfırdan başlayırıq nömrələməyə. Sıfırdan. İndi buradan yazsam ki, mən qələmim hara getdi? Burada. Ha. Nömrələməni sıfırdan başlasam, 0, 1, ən böyük nömrəm qüvvətim harda dayanıb? 6'da. 0, 1, 2, 3, 4, 5, 6. İndi baxıram ki, bu qüvvətlərdən hansının vurğu varsa yazıram, olmayanına 0 yazıram. Bax 0. Yəni 16 üstü 0'ın vurğu nədir? 1. Düzdür. Evet. Yazdım yerinə 1. Sonra 16 üstü 1 var orada. Hayır, sıfır olacak. Deməli orası 0'dır. 2. Yok. 0. 3. Yoktu. 4 de yoktu. 5 nedir? Beş olacak mermer. İki. Ay sol. 2. 6 oldu. Altı bir. 1. Ben aldım artık ədədimi ki bu ədədi aldım ve indeksinde 16 ve indeksinde 16 alırım. Mənə de şartta ne demişti? Demişti 16'lı say sistemine çevirenden sonra sıfırların sayını tap. Sıfırın sayını tapaq. 1, 2, 3, 4.
Sıfırımızın sayı olduğu 4 tane. Yani doğru cevap olacağı D variantı. Aydındır. Evet, başarılı.